Salam əz izləyicilərim, hər birinizi salamlayıram. Sizinlə bərabər bu gün qısa bir sınaqlardan keçəyək. Darçınını Brilyant rəqsləri hansı muğam əsaslanır? A variantı Bayat Şiraz, B variantı Rast, D variantı Bayatı Kür, E variantı Kəsmiş Gəstə, C variantı Şur. Darçınını Brilyant rəqsləri Rast muğamına əsaslanır. Leyli kvarteti hansı bəstekar tərəfindən yaradılmışdır? Baxaq buradan cavablarımıza ə, baxaq. Aha. Vaqif Mustafazadə tərəfindən yaradılmışdır. Mürəkkəb intervallar olan iclar gəni göstərin. Prima sekunda, oktava, nono desima tersiya var. B variantımızda kvarta undesima, kimdesima var, burada kvartamız var. Seksta kvartistim undesimalı, sekstamız var. Nono desima undesimamız var. Bu da mürəkkəb intervallara məxsusdur. Heç lövhələrin rəssamının müəllifi hansı rəssamdır? Toğrul Nərimanbəyovdur. Sadə burda hamsı da baxaq cavablarımızdır. Musiqisi Asif Zeynalıya məxsus olan Aras mahnısının sözləri kimə məxsusdur? Musiqisi Asif Zeynalı ilə məxsus Ar Aras mahnısının musiqisi Rəsul Ruzaya məxsusdur. Asif Zeynalı, Rəsul Ruza. Deməli, dey humoristka mahnısının musiqisi kimdir? Bu humoristka mahnımıza verilibdi. Burada xanə xanə olaraq verilibdir bir cə dairəxanə olaraq verilmişdir. Burada Yumreska mahnısının musiqisi Mursan Mərzeyevə məxsusdur. Bütün tərkib hissələri ilə birlikdə ifa olunan muğama nə deyilir? Deməli, bütün tərkib hissələri ilə birlikdə ifa olunan muğama dəsgah deyilir. Don Kihot bədii filminin musiqisi hansı bəstəkarə məxsusdur? Don Quixote bədii film musiqisi Qaraqarayevə məxsusdur. Opera italyanca nə deməkdir? Opera italyanca əsər deməkdir. Abşiro mahnısının musiqisi kimindir? Abşiro mahnısının musiqisi Telman Hacıyevə məxsusdur. Qayında musiqidir. Komediyası Zakir Fəğbəğovun məxsusdur ilk dəfə orkestr üçün fantaziyanı hansı bestekar yaratmışdır? İlk dəfə orkestr üçün bestə fantaziyanı Üzeyir Hacıbəyli yaratmışdır. Şü'tər insanda hansı hissi oyadır? Sevinç, şühurluq, kədər, gümrahlıq. Şü'tər insanda kədər hissini oyadır. Tamblet septakord kaman neçənci pilləsində qurulur? Tamblet septakord kamanın 5-ci pilləsində qurulur. Charles Geshvinə məxsus opera hansıdır? Kəmlə Qazi, Porqi Bestler və məcnun, Gəlin Qayasımin 9 20-ci ildə. Kəmnəbə və Qazi kimə məxsusdur? Sultan Acıbəyov. Qay Gəlin qayası kimə məxsusdur? Şəfiqə Axundova. Porgi Vestal, Jors Kirişinə məxsusdur. Leylo məcən opera ya simfonik poema biri üzər Hacıbəyliyə, biri isə Qaraqarayevə məxsusdur. 1920-ci ildə də opera kantatamızda Niyaziyə məxsusdur. Qız qalası baletində hansı rəqslərin istifadə edilmişdir? Qız qalası baletində hansı rəqslərdən ifadə edilmişdir? Baxaq burda. Demək ki, Kicjans Şaloxoy tərəkmədən istifadə olun Ну